It's funny how I feel into your arms, thinking if I never left Toronto. Rəşad Şirməmmədli, 12 yaş. 2016-cı ildə futbola onu yazdırmışıq, öz istəyi ilə uşaq həvəsli olub futbola. Və 2019-cu ildə Neftçidə çıxış eləyir. Neftçi, yəni 3 ildən sonra Neftçidə çıxış eləyir. 6 yaşımdan futbolla məşğul oluram, 9 yaşımda Neftçiyə gəlmişəm. Mən xoşlayıram ki, mərib oldu kimi sağlıqlərdə. Bizim komandada Rəşad Ardası 3 ilə yaxındır. Ən istəyirli uşaqlardan biridir bizim akademiyada. Mövqi orta sağ, solda hücuma meyilli. Üstün cəhətləri ondan ibarət ki, oyunu tez başa düşür, çox tez başa düşür. Həm də texniki bacarığı çox yüksəkdir uşağın. Hərəkətliyi çox yaxşı, çox yaxşı uşaqdır, bacarıqlı uşaqdır. Xoşuma gələn məşqlərdir, müəllimin bizə dediyi, bizi tərifləyir, bizi çox istəyir. Ona görə bizə yaxşıyıq, özümüzü yaxşı hiss edirik. Bu ağıllı futbol, nə bilim, pasları, meydançanı görməsi, bunlar daha üstündür. Emosional oyunçudur, amma bizdə ən çox qol atan oyunçulardan biridir. Bizdə komandada ikinci ən çox qol atan oyunçudur, baxmayaraq ki, orta sayın oyunçusudur. Məşqdə də yaxşıdır, futbolda da, yəni çempionat oyunlarda gedir, orada da yəni, özünü yaxşı tərəfdən görsədir. Maraqlanırıq, hər şey qaydasındadır, valideynləri mütəmadi gəlir, məşqləri izləyir. Bizdə hər bir problem olanda bir-birinə zəngləşirik, hansı bir problem varsa aradan qaldırırıq o problemləri. Dərslərin yaxşı oxuyur, dərslərin demək olar ki, hamısını 5 alır. Belə deyim, boş vaxtları olmur, yəni belə məşqlər evə getdi, dərsləri ilə məşğul. Dərslərim yaxşı gedir, dərslərim 5 alıram. Həyətdə də uşaqlarla düşünürəm, futbol oynayıram həmişə. Biraz, yəni belə deyim də, aktiv uşaqdır. Dinc qalmır, yəni evdə belə deyim də, necə, evdə bir bağlaca boş vaxtı olan kimi, əgər həyatda belə deyim də, icazə verin, düşün gedim həyatda, topu götürüm gedim həyatda, futbol oynayın uşaqlarına, yəni belə şeyləri var, belə qalan, demək olar ki, onda heç boş vaxtları olmur. Bəzən qoyurlar, elə vaxtı qoymurlar, yəni qoyurlar da, çox vaxt qoyurlar oynamağa mən evdə. Mənim ən bəyəndiyim futbolçu Messi-dir. Onun driblingləri qəşəkdir, pasları yaxşıdır, zərbələri də yaxşıdır. Neftçidə Emin Mahmudov. Dərslərini yaxşı oxusunlar, həm də məşqləri buraxmasınlar ona görə ki, futbolla təhsil ayaq-ayağa getməlidir ona görə ki, təhsilsiz indi mümkün deyil. Daha yüksək səviyyələr çatmaq istəyirəm. İstəyirəm millidə oynayım, mənə çox bəyənsinlər, istəsinlər. Hələ ki, belə deyədir, indi Neftçidədir, gələcədə inşallah elə Neftçidə də oynayır, millidə oynamağını arzu eləyirik, Avropaya. İnşallah. Azərbaycanda Neftçidə oynayardım, xaricdə də Barcelona'da oynamaq istəyərdim. That there is even a cure for this pure feeling. I be in the clubs, it ain't a feeling. You are the real, and it's something that I think I ought to tell you. I bet you never knew. Neftçidə görmək olsaydı, Emin Mahmudovla çəkiş-çəkdirmək istəyərdim, onu görmək istəyərdim. It's where our souls first touched. Felt like a thousand marching bands. Through the bedding of the sand, right down the sand.
inşallah yaxşıdır, daha işləsin öz özündə. İnşallah da gələcəyimiz olsun. Uğurlar ona arzulayıram. Həmişə belə məşqləri qulaq assın ki, gələcəkdə bizi sevindirsin. Təşəkkür edirəm. Əşad, Eminin oyunu var idi. Görürsən, oyundan əvvəl vaxt ayırdı, gəldi səndən burada paslaşdı, sənə gördü, görüşdün Eminlə. Sən Eminə, sonra Neftçiyə nə sözün var? Mən Eminlə çoxdan görmüşəm. Mən xoşladığım oyunculardan biri olub. Neftçi haqqında da demək istəyirəm ki, çox yaxşı idi. Mən burada yaxşı məşq edirəm, burada da davam edəcəm. Eminə və komandasına nə arzulayırsan? İnşallah birinci yerə, həmişə birinci yerə çıxarlar. Böyük-böyük komandalarla oynayarlar. It's where I saw first time.